Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 9 buraxılışı ilə efirdə Murad İbrahimoğludur. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli rayonunda səfərdə olublar. Dövlət başçısı Füzuli Ağdam avtomobil yolunun, işğal zamanı dağıdılmış Füzuli rayonunun Dövlət Yarlı kəndində Yeni Ağıllı kəndin təməllərini qoyub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli Beynəlxalq Hava Limanında yaradılan şəraitlə tanış olublar. Dövlət başçısı Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Füzuli şəhərində rəqəmsal yarımstansiya idarəetmə mərkəzinin təməlini qoyub. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli Mərkəzi Şəhər Parkında yaradılacaq şəraitlə tanış olub, burada ağac əkiblər. Dövlət başçısı şəhərdə ilk yaşayış binalarının təməlini qoyub. Ardından Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva rayon ictimaiyyətinin nümayəndələri ilə görüşüblər. Daha sonra Füzuli Memorial Kompleksinin və Füzuli şəhərinin təməli qoyulub. Cəbrayıl rayonunun Xudafərin kəndinin erməni işğalından azad olunmasından bir il ötür. Vətən müharibəsinin 22-ci günündə ordumuz Xudafərin körpülərini və Xudafərin kəndini işğaldan azad edib. Həmin gün Azərbaycan ordusu Cəbrayıl rayonunun Hacılı və Hacı İsaqlı kəndlərinin də işğalına... Azərbaycanın müstəqilliyini bərpa etməsindən 30 il keçir. Azərbaycan Respublikasının Ali Soveti 1991-ci il oktyabrın 18-də keçirilən iclasında Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul edib. Sənəddə bildirilir ki, Azərbaycan Milli Şurasının 1918-ci il mayın 28-də qəbul etdiyi istiqlal bəyannaməsinə Azərbaycan Respublikasının demokratik prinsiplərinin və ənənələrinin varisliyinə əsaslanaraq və Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpası haqqında Azərbaycan Respublikası Ali Sovetinin 1991-ci il 30 avqust tarixli bəyannaməsinə rəhbər tutaraq, bu konstitusiya aktını qəbul edir və müstəqil Azərbaycan Respublikasının dövlət quruluşunun, siyasi və iqtisadi quruluşunun əsaslarını təsis edir. 1992-ci ildən 18 oktyabr Azərbaycanda dövlət müstəqilliyi günü kimi bayram edilib. Milli Məclisin 2021-ci il oktyabrın 15-də qəbul etdiyi müstəqillik günü haqqında qanuna əsasən, mayın 28-i müstəqillik günü, oktyabrın 18-i isə müstəqilliyin bərpası günü elan olunub. Google axtarış saytının əsas səhifəsi Azərbaycanın müstəqilliyinin bərpa edilməsinin 30 illiyinə həsr edilib. Azərbaycan bayrağını əks etdirən Doodle-a klik edərək, istifadəçilər Azərbaycanın müstəqilliyinin bərpası gününün tarixi haqqında məlumatlar olan səhifələrə keçidləri görə bilərlər. Davam edirik. Hindistanda aramsız yağışlar selə səbəb olub. Nəticədə Kerala bölgəsində torpaq sürüşməsi qeydə alınıb. Xilas etmə işlərinə ordu, polis və yanğın söndürənlər cəlb edilib. Və sonda. Rəssam Mundano Braziliyanın São Paulo şəhərində bir binanın fasadında Amazon meşələrindəki yanmış ağacların küllərindən divar rəsmi çəkib. O öz rəsmində alovların və məhv olmuş heyvanların əhatəsində dayanan yanğın söndürəni təsvir edib. Rəssam bununla da Amazon bölgəsindəki 28 mindən çox yanğını simvolizə etdiyini bildirib. Amazonia, o Pantanal... Belə, bu saatda bu qədər, növbəti buraxılışımız saat 12-də olacaq. Sağ olun, salamat qalın.